Açıq Səhmdar Cəmiyyəti Goranboy elektrik şəbəkəsinin xidməti ərazisində yerləşən ucqar dağ kəndləri olan və Rus Borisi və Buzluqda yenidən qurma işləri görüb. Rus Borisi kəndində əsas problemlərdən biri meşənin içərisindən keçən köhnə 10 kilovoltluq xətt olub. Yeni layihə əsasında xətt meşə ərazisindən çıxarılaraq yol kənarı ilə 6 kilometr məsafədə metal dayanaqlarla yenidən inşa olunub. Qeyd edək ki, Goranboy rayonu Rus Borisi və Buzluq kəndlərinin elektrik təsərrüfatı keçən əsrin 60-cı illərində qurulub. Elektrik təchizatının yaxşılaşdırılması işləri başa çatdıqdan sonra ümumilikdə 300 ədək abonent dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin olunub. Daxildə 4500 metr özünü saxlayan izolyasiyalı naqillər icra olunmuşdur. Buzluq kəndində, deməli, kəndin içərisində 5500 metr məsafədə özünü saxlayan izolyasiyalı naqillər işlənilmişdir. 200 ədəd metal dayaqdan istifadə olunaraq quraşdırılmışdır. 10 kilovolt kənd daxili şəbəkə yenidən qurulur. 2 ədəd Buzluq kəndində transformator məntəqəsi, 2 ədəd Rus Baris kəndində transformator məntəqəsi yeni tipli müasir məntəqələrlə əvəz olunmuşdur.